Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu korroziya və korroziyadan mühafizədir. Qeyd edək ki, eyni mövzu çərçivəsində biz həm də ərintilərə nəzər yetirəcəyik, çünki ərintilərin alınmasında güdülən məqsədlərdən biri də məhz korroziyadan effektiv mühafizəni təmin etməkdir. İlk öncə gəlin korroziya anlayışı ilə tanış olaq. Korroziya nədir? Korroziya metalların ətraf mühitin təsirindən aşınması prosesidir və bu korroziya, yəni aşınma prosesi 3 qrupda nəzərdən keçirilir. Mexaniki korroziya, kimyəvi korroziya və elektrokimyəvi korroziya. Mexaniki korroziya adından da göründüyü kimi mexaniki təsirlər nəticəsində yaranan korroziyadır. Bəli, bu korroziyadan bir qədər uzaq görünə bilər, lakin mexaniki korroziyada avadanlıqlara yetərincə ziyan vurur. Yəni, mexaniki detalların bir-birinə sürtülməsi nəticəsində də metallar aşına bilirlər ki, buna da mexaniki korroziya deyirik. Kimyəvi korroziya dediyimiz zaman isə metalın ətraf mühitin təsirindən, yəni ətraf mühitdəki aqressiv maddələrin, turşuların, həmçinin oksidlərin, oksigenin özünün qarşılıqlı təsirinin nəticəsində dağılması prosesidir. Kimyəvi korroziyanın elektrokimyəvi korroziyadan xarakterik fərqi ondan ibarət olacaq ki, əgər kimyəvi korroziya baş verirsə, elektronlar metaldan birbaşa oksidləşdiriciyə keçəcək. Yəni, məsələn, dəmir oksidləşirsə, dəmir oksigenlə reaksiyaya girir, dəmir oksid əmələ gətirirsə, bu bir kimyəvi korroziyadır. Niyə? Çünki burada iki iştirakçı var, biri dəmirdir, biri də oksigendir. Yəni, birbaşa elektronlar dəmirdən oksigenə keçir. Heç bir aralıq vasitəçidən istifadə olunmur. Amma əgər bu prosesdə aralıq bir vasitəçi istifadə olunacaqsa ki, biz bunun haqqında danışacaq sizin üçün, bu zamanda korroziyamız olacaq elektrokimyəvi korroziya. İndi isə gəlin, korroziya haqqında əyani bir misal üzərində danışaq. Burada 3 sınaq şüşəsi görürsünüz. Burada birinci sınaq şüşəsinin içərisində qaynamış su var və qaynamış suyun üzəri yağ təbəqəsi ilə örtülmüşdür. Mən A bəndində göstərilən sınaq şüşəsindən danışıram. Baxın, burada qaynadılmış su var, qaynadılmış suyun üzəri isə yağ təbəqəsi ilə örtülüb. Yağ təbəqəsində məqsəd ondan ibarətdir ki, qaynamış suyun hava ilə təmasına mani olaq. İkinci, yəni B sınaq şüşəsində isə su var və bu su duzlu sudur. Üzərində fikir versinizsə, heç bir izolyasiya edici təbəqə də yerləşdirilməyib. Üçüncü stəkanda, yəni ki, kimyəvi sınaq şüşəsində qoyulmuş mismarımızın isə içərisində heç nə yoxdur. Yəni, o hava ilə birbaşa təmasdadır. Üçüncü, dördüncü sınaq şüşəsində isə mismar kalsium xlorid içərisində yerləşdirilib və həmçinin sınaq şüşəsinin ağzı bağlanılıb. Burada fərq nədən ibarətdir? Baxın, dördüncü, yəni D bəndindəki sınaq şüşəsində korroziya ən az gedir. Yəni, demək olar ki, korroziya baş vermir. Bunun səbəbi ondan ibarətdir ki, korroziya təsir edən amillər burada kənarlaşdırılır. Baxın, korroziyaya təsir edir aqressiv mühit, məsələn, duzlu suda duz ionları. Korroziyaya təsir edir oksigen, havadakı oksigen burada görsünüzsə bağlanılıbdır, yəni baş hissəsi sınaq şüşəsinin bağlanılıb və içərdəki hava həmçinin fikir verin qurudulub. Qurudulmağı da nəmişliyin qarşısını alır. Yəni, metallar həm də nəmişlik olduqda, yəni mühit nəm olduqda paslanıb dağılırlar. Yəni, burada ən yaxşı qorunan mismar D bəndindəki mismar olacaq. Çünkilərini sayaq bir də. Çünki onun hava ilə təması minimumdur. Onun su ilə təması minimumdur. Kalsium xlorid içərisində salınıb. Kalsium xlorid suucudur və havadakı nəmişliyi udur. Su ilə təması minimumdur. Və həmçinin onun aqressiv ionlarla təması da minimumdur. Bu səbəblərdən də gördüyünüz kimi bu sınaq şüşəsindəki mismar ən uzun ömürlü mismar olacaq. İndi isə biz bir qədər detalları ilə bu kimyəvi korroziyadan danışaq. Baxın, bu kimyəvi korroziyanın tənlikləridir. Fikir verirsinizmi? Dəmir oksigenlə reaksiyaya girir, xlorla reaksiyaya girir, alüminium oksigenlə, xrom oksigenlə. Bunlar hamısı korroziyadır. Yəni, çünki metallar saf haldan oksid halına keçirlər. Və elektronun keçidinə baxsanız, birbaşa dəmirdən oksigenə keçir. Burada üçüncü bir atom görürsünüzmü? Təbii ki, yox. Və ona görə də buna deyirlər kimyəvi korroziya. Kimyəvi korroziyadan fərqli olaraq, elektrokimyəvi korroziyada iştirakçı metallar iki ədəd olur. Yəni, biri korroziya edici metaldır, digəri isə korroziya uğrayan metaldır. Məsələn, burada bizim bir misalımız var. Mislə təmasda olan dəmirin korroziyasını izləyirik. Burada iki mühitdə korroziya var. Birinci şəkildə korroziya turş mühitdə gedir, ikinci şəkildə korroziya əsası mühitdə gedir. Hətta reaksiya tənliklərini də burada yerləşdirmək olar.
Burada fikir verirsiniz sizə, əsas məsələ nədən ibarətdir? Elektronların keçidindən fikir verin. Dəmir elektronlarını misə verir. Reduksiya prosesini mis həyata keçirir. Fikir verirsinizsə, burada elektron paylanması işinə mis baxır. Necə deyirlər? Dəmir özü isə ion halında məhlula keçir və gördüyünüz bu reaksiyanın baş verilməsinə səbəb olur. Turş mühitdə. Qələm mühitdə də analoji olaraq yenə də elektronlar misə keçir. Mis lazım olan proseduru aparır və OH ionları hazırlayır dəmir üçün. Dəmir də ion halında çıxır məhlula və həmin ionlarla birləşib dəmir OH2 sonradan isə dəmir OH3 çöküntülərini əmələ gətirir. Burada təbii ki, proses bir qədər mürəkkəb görünə bilər, sadəcə bizə nə lazımdır? Bizə lazım olan odur ki, kimyəvi və elektrokimyəvi korroziyanı ayıraq. Çox sadə şəkildə qeyd edək ki, tənliyinə görə siz kimyəvi və elektrokimyəvi korroziyanı hər zaman ayıra bilməzsiniz. Bu zaman prosesə baxmaq lazımdır. Baxmalısınız ki, korroziya uğrayan metal korroziya təkmi uğrayır, yoxsa hansısa başqa bir metaldan kontaktdadırmı? Əgər korroziya uğrayan metal bu prosesə tək uğrayırsa, yəni tək korroziya uğrayırsa, tək oksidləşirsə belə deyək, tək xlorlaşırsa və s. Bu zaman bu olur kimyəvi korroziya. Yox, əgər metal başqa bir metaldan qalvanik cüt əmələ gətirir, dövrədə elektrik cərəyanı keçir və bunun nəticəsi olaraq daha aktiv metal korroziya uğrayırsa yuxarıda şəkildəki kimi, bu zamanda biz bunu adlandırırıq elektrokimyəvi korroziya. Yəni, niyə burada elektrokimyəvi, niyə kimyəvi? Çünki elektrik axını, elektron axını, elektrik axını, bunu bilirsiniz yəqin ki, elektrik axını baş verdiyi üçün buna görə də həmin korroziya elektrokimyəvi korroziya kimi adlandırılır. İndi isə gəlin elektrokimyəvi korroziyanın sürətlənməsindən danışaq. Əslində, öncəliklə qeyd eləmək lazımdır ki, korroziya bir çox ziyanlar vurur, istər sənayeyə, istər transportasiyaya, yəni nəqliyyata. Burada, məsələn, boru kəmərlərinin korroziyası nəticəsində bu şəkildə içərisindəki möhtəviyyatın ətraf mühitə sızması halı baş verə bilər və bunun ekoloji fəsadları ağır ola bilər. Bu, korroziyanın yüngül nəticələrindən biridir, necə deyirlər. Korroziyanın ağır nəticələri isə müxtəlif avadanlıqların gözlənilmədən sıradan çıxması. Məsələn, burada lövbəri görürsünüz, nə günə qalıb, necə deyirlər. Və bunlar da təbii ki, korroziyanın fəsadlarıdır. Lakin korroziyanı sürətləndirən bəzi səbəblər var. Gəlin, onlardan danışaq. Korroziyanı sürətləndirən səbəblərdən birincisi, təmasda olan metallar fəallıq sırasında bir-birindən uzaqda yerləşməməlidirlər. Yəni, siz kontaktda olan metalları bir-birinə nə qədər uzaqda yerləşdirirsinizsə, təsəvvür edin ki, aktiv metalın artıq fərmanını oxumusunuz. O, daha sürətli korroziya uğrayacaq. Metalları bir-birinə yaxın yerləşdirdikcə, təbii ki, mən Beketov sırasından danışıram, bu zaman siz korroziyaya müəyyən qədər mani olub onu azalda bilərsiniz. İkinci bənddə deyir ki, məhlulun turşuluğu və oksidləşdiricinin qatlığı çox olduqda. Məhlulun turşuluğu və oksidləşdiricinin qatlığının çox olması mühitdən asılıdır. Məsələn, dəniz suyunda korroziya daha sürətlə baş verir. Nəinki sizin hovuzunuzdakı korroziya. Niyə? Çünki hovuzunuz nisbətən təmizdir. Dəniz suyunun isə ion, belə deyək də, yelpazəsi daha genişdir. Temperaturun yüksək olması. Təbii ki, temperatur bütün proseslər olduğu kimi korroziyaya da təsir edir və temperaturun yüksəlməsi korroziyanın sürətini artırır. Metalda qarışıqların olması, bu da çox vacib məqamdır. Məsələn, biz metalların təmizlənməsindən danışanda biz mütləq qeyd edirik ki, metallar saflaşdırılır. Niyə? Çünki saf metalın korroziya davamlılığı onun tərkibində qarışıq olan analoğundan daha yüksək olur. Ona görə də metalda qarışıqların olması korroziyanı sürətləndirən amil kimi nəzərdən keçirilir. Daha sonra biz korroziyadan mühafizə üsullarından danışacaq. Bir dipnotumuz var. Dipnotdan axırda tanış olacaq. Gəlin, birinci mövzu ilə tanış olaq. Korroziyadan mühafizə üçün istifadə olunan metodları 4 qrupda nəzərdən keçirmək olar. Birinci, örtüklərin çəkilməsidir. İkinci, korroziya davamlı ərintilərin alınmasıdır ki, ərintilər haqqında biz bundan sonra ətraflı danışacaq. Üçüncü üsul elektrokimyəvi üsullardır. Onun da alt kateqoriyaları var. Nəzərdən keçirəcəyik. Dördüncü üsul, mühitin tərkibinin dəyişdirilməsidir. Bunu hər yerdə tətbiq eləmək olmur, bunu başdan qeyd edək. Gələk birinci üsuldan başlayaq. Qoruyucu örtüyün çəkilməsi nədir? Metalın səthini aqressiv mühitdən qorumaq üçün aqressiv mühitlə metal arasında bir örtük çəkilir. Bu örtüklər ola bilər metal mənşəli, yəni metalın üzərini başqa bir metalla örtə bilərsiniz. Məsələn, qalaylama dediyiniz prosedur budur. Alitirləşmə biz keçən dəfə öyrənmişdik, buna misaldır və s. Qeyri-metal mənşəli örtüklərin çəkilməsi dedikdə isə laklardır, boyalardır, məsələn, bu gündəlik həyatdan çox işlətdiyimiz
metoddur, düzdür mü? Yəni kraska çəkirik hansısa bir metal əşyaları qorumaq üçün onun üzərinə. Bu da olur qeyri-metal mənşəli qoruyucu örtüklər. Hansı daha effektivdir desəniz, effektivliyinə görə bugün daha ciddi işlərdə metal mənşəli örtüklər tətbiq olunur. Bunu qeyd eləyək. Qeyri-metal mənşəli örtüklər nisbətən asan qurula bildiyinə görə, yəni bir şotka, bir kraska sizə bəsdir ki, o qeyri-metal mənşəli örtüyü çəkəsiz, ona görə daha geniş tətbiq olunur. Amma yenə deyirəm, ciddi işlərdə qorunması mütləq olan avadanlıqlarda metal mənşəli qoruyucu örtüklər daha geniş istifadə olunur. Bunu da qeyd eləyək. İndi isə korroziya davamlı ərintilərdən danışaq. Ərintilərin alınmasında bir neçə məqsəd var. Təbii ki, məqsədlər çoxdur. Bu məqsədlərin biri də korroziya davamlılığı təmin etməkdir. Çünki məlumdur ki, özür istəyirəm, məlumdur ki, korroziya prosesi həmin korroziyaya davamlı metalda daha zəif gedir və həmin korroziya davamlı metal xüsusi üsullarla, yəni ərintilərin alınması ilə əldə olunur. Biz onlar haqqında indi ətraflı məlumat verəcəyik. Və xüsusi metallar var ki, onları siz metala əlavə etdiyiniz zaman, yəni ərinti aldığınız zaman onun korroziya davamlılığını yüksəltmiş olursunuz. İndi gəlin elektrokimyəvi korroziyadan danışaq. Bu yetərincə maraqlıdır fikir verin. İşin içərisində həm elektrik cərəyanı var, həm kimya var. Bunun iki formada tətbiq edirlər. Protektor mühafizəsi, bir də katod mühafizəsi olaraq iki formada. Protektor mühafizəsi nədir? Metalı ondan daha aktiv bir metaldan qoruyurlar. Əslində, bir şey qeyd edeyim. Burada metal mənşəli örtüklərin çəkilməsində də mahiyyət təxminən odur. Yəni, protektor mühafizə ilə metal mənşəli örtüyün çəkilməsi eyni mexanizmə əsaslanır. Daha aktiv metal korroziya uğrayacaq, daha pasiv metalı qoruyacaq. Metal mənşəli örtüklərdə həmin aktiv metal örtük şəklində tətbiq olunur. Protektor mühafizəsində isə örtük şəklində tətbiq olunmağına ehtiyac yoxdur. Yəni, bir kənarda qoyulur. Bu zaman nə baş verir? Az öncəki misal yadınızdadırmı? Mislə dəmirin təması. Bu zaman təsəvvür edin ki, biz misi qorumaq üçün dəmir istifadə edirik. Dəmir misin yerinə korroziya uğruyur, dağılır və bunun nəticəsində mis qorunur. Bu şəkildə biz aktiv metalları qorumaq üçün onların daha pasiv, pasiv metalları qorumaq üçün onların daha aktiv analoglarından istifadə edirik. Və bir də katod mühafizəsi var. Katod mühafizəsi nədir? Cərəyan mənbəyini bilirsiniz yəqin ki, katod, anod. Bilirsiniz ki, katod mənfi yüklü cərəyan mənbəyidir, onun elektronları boldur, anod isə müsbət yüklü cərəyan mənbəyidir. Və bilirsiniz ki, agresiv mühitdəki agresiv ionları zərərsizləşdirmək üçün metala hər zaman elektron lazım olur. Onda biz əgər qorunan məmulatı cərəyan mənbəyinin katoduna bağlasaq, katodda elektronlar çox idi, yadınıza gəlirsə, və deməli, həmin elektronlar katoddan metala veriləcək və metal da həmin agresiv mühitdəki ionları zərərsizləşdirəcək və özünü korroziyadan qorumuş olacaq. Buna da deyirik katod mühafizəsi. İndi isə mühitin tərkibinin dəyişdirilməsindən danışaq. Qeyd edək ki, bu hər yerdə tətbiq oluna bilmir. Məsələn, siz dənizdə bunu tətbiq edə bilməzsiniz. Çünki dənizdə heç kim dəniz mühitinin tərkibini dəyişdirməyi düşünə bilməz. Amma əgər qapalı bir sahədirsə, bu zaman bunu eləyə bilərsiniz. Məsələn, hansısa bir avadanlığın içərisində su dövr eləyir. Həmin suya müəyyən maddələr əlavə edib, həmin o korroziyanın sürətini azalda bilərsiniz. Və ya hansısa bir agresiv maddəni daşımaq lazımdır. Bunun üçün də həmin maddənin içərisində inhibitor adlanan maddələr əlavə edib onun aktivliyini azalda bilərsiniz. İnhibitor demişkən dipnotumuza qayıdaq. Baxın, burada dipnotda dedik ki, qeyri-üzü maddələrdən nitritlər, xromatlar, sulfat və silikatlar, üzü maddələrdən isə aminlər inhibitor kimi istifadə olunurlar. Və əsas məsələ ərintilərə gəldik çıxdıq. Ərintilər əvvəla yüngül və möhkəm materialların hazırlanmasında istifadə olunur. Təyyarəni görürsünüz. Aviasiyada ərintilər geniş istifadə olunur. Çünki aviasiya üçün bizə lazımdır ki, material möhkəm olsun, lakin yüngül olsun. Ondan sonra istifadə olunur avtomobil sənayesində. Niyə? Çünki orada da çox agresiv mühitlər var. Məsələn, mühərrik detalları elə olmalıdır ki, həmin avtomobilin mühərriyi uzun illər ərzində xidmət göstərə bilsin. Yəni, bunun üçün də bizə ərintilər lazımdır. Dənizçilikdə ərintilər təbii ki, geniş tətbiq olunur. Niyə? Çünki agresiv su mühitində hərəkət edir bu avadanlıqlar və onları qorumaq lazımdır. Ərintilər hazırlanır. Elektronika antələbatı üçün xüsusi zərif ərintilər var. Həmin ərintilər tətbiq olunur və nisbətən digərlərinə baxanda ən bahalı onlar olur. Yəni, elektronika ərintiləri olur. Tikinti materiallarında yenə də təbii ki, ərintilər istifadə olunur. Çünki tikinti materialı daşdan ibarət deyil. Onların da tərkibində metal konstruksiyalar var və bu deməkdir ki, orada da ərintinin tətbiqi labüddür. Və burada fikir verirsinizsə, məişətimizdə də istifadə olunan recreational equipment, yəni yenidən hazırlana bilən
materialların tətbiqində də əlintilərdən istifadə olunur. Yəni, nəyi demək istəyirik? Məsələn, məişət tullantısı dediniz, bir metal atdınız. Metal gedir, dövr eləyir və sizə başqa bir metal məmulat şəkilində dönüb qayıdıb gəlir. Bu da təbii ki, ərintilərin alınması sayəsində mümkün olur. Davam edək. İndi isə burada bəndlər var. Ərintilər deyirik ki, bərk məhlullardır. Bunu başdan qeyd edək. Ümumiyyətlə, bərk məhlulun nə olduğunu aydınlaşdırmaq üçün birinci məhlul anlayışına qayıdaq. Məhlul nə idi? Deyirik ki, duzlu suda həll etdiyiniz zaman komponentlər bir-biri ilə elə qarışır ki, siz o komponentləri seçə bilmirsiniz. Bu zaman məhlul əmələ gəlirdi. Metallarda da belə bir şey var və biz onlara bərk məhlul deyirik. Niyə? Çünki əridildiyi zaman onlar bir-birinə qarışır, sonra soyulduğu zaman bərk bir kütlə əmələ gətirir və ona görə də onları adlandırırıq bərk məhlullar. Müxtəlif metal kristallarının qarışığı şəklində, bərk məhlul şəklində və ya intermetallik birləşmə şəklində ərinti soyuya bilər. Bu nədən asıldı? Bu komponentlərin bir-birinə münasibətindən asıldı. Burada müxtəlif metal kristallarının qarışığı şəklində əgər ərinti soyuyursa, buna deyirlər heterogen ərinti. Yəni, baxdığınız zaman siz orada müxtəlif metalların kristallarını görə bilirsiniz. Lakin bərk məhlul şəklində soyuyursa və ya intermetallik birləşmə şəklində soyuyursa, siz tamam yeni bir xassəli, yeni bir material əldə edirsiniz. Qeyd edək ki, metalların içərisində təkcə qeyri-metalları yox, həmcə metalları qatmaq olur. Yəni, həm metal, həm də qeyri-metalı siz ərintinin tərkibinə qata bilirsiniz. Ona görə də ərintiyə tərif verəndə belə deyirik ki, metallik hal üçün xarakterik olan bir neçə metaldan və ya metaldan və qeyri-metaldan ibarət olan sistemlərə ərintilər deyirik. Yəni, fikir verirsiniz, içində həm metal ola bilər, həm də qeyri-metal ola bilər. İndi soruşa bilərsiniz ki, birinci buradan davam edək hələ, bəs intermetallik birləşmələr nədir? Biz keçən dəfə bunu qeyd eləmişdik ki, slaydımızda, yadınıza gəlirsə, bundan öncəki videomuzda, dedik ki, metallar bir-birləri ilə reaksiyaya girə bilirlər. Yəni, elektromənfiliyinə görə metal bir-birindən fərqlənirsə, o zaman onlar arasında elektron keçidi baş verə bilər. Və bu zaman əmələ gələn birləşmələr Bertoloidlər idi, yəni tərkibin sabitliyi qanununa tabi olmurdular, bunu bilirsiniz. Və intermetallik birləşmələr məhz bunlardır. Yəni, metallar bir-birində təkcə həll olunur, həm də müəyyən qədər qarşılıqlı təsirdə olur və tamamilə başqa xassəli bir ərinti əmələ gətirir. Xassə demişkən, ərintilərin möhkəmliyi adətən onu əmələ gətirən komponentlərin möhkəmliyindən yüksək olur. Ərintinin alınmasının əsas məqsədi də budur. Və həmçinin qeyd edək ki, ərintinin parlaqlığı onun komponentlərinin parlaqlığından aşağı olur. Bunu da mütləq qeyd etmək lazımdır. Ərimə temperaturu da təbii ki, aşağı olur. İndi isə ərintilərin təsnifatına gələk. Ərintiləri necə təsnif edən bilək olar? Birincisi, komponentlərin sayına görə təsnif olunur. Yəni, bir komponentli, iki komponentli və çox komponentli ola bilirlər. Komponent nədir? İçindəki elementlərin sayı. Məsələn, siz hansısa bir A metalına, B metalı, C metalı və D metalı qatdınızsa, A-ya, B, C, D qatmışsınızsa, artıq 4 komponentli bir sistem əldə eləmişsiniz. Quruluşuna görə ərintilər yenidə təsnif olunurlar. Xarakterik xassəsinə görə təsnif olunurlar. Ərintinin əsasını təşkil edən metala görə. Və burada da maraqlı məqam odur ki, ərintinin əsasını təşkil edən metal onun böyük faizini təşkil edən metaldır. Məsələn, əgər ərintinin böyük miqdarını alüminium, maqnezium kimi yüngül metallar təşkil edirsə, bu yüngül ərinti hesab olunur. Orada əsas faizə baxırlar, yəni hansından çox da, hansından azdır. Məsələn, dəmir və onun dəmir ailəsinin üzvləri varsa, bu olur qara ərinti, əlvan ərinti, misin ərintiləridir, asan əriyən ərinti, bismut, qalay və qurşun ərintiləridir. Nəcib ərinti dediyimiz zaman isə gümüş, qızıl və platin başa düşülür. Burada bir şey qarışdırmayın. Baxın, əlvanla nəcib eyni şey demək deyil. Bunu qarışdırırsınız. Əlvan ərinti dedikdə misdir, bunu yadda saxlayın. Nəcib ərinti dediyimiz zaman isə metal az tapılmalıdır, yəni dəyərli olmalıdır. Buna görə də onlar bir-birindən fərqlənirlər. İndi isə gəlin legirləmədən danışaq. Ümumiyyətlə, legirləmə nədir? Legirləmə metalın içərisində hər hansı başqa bir qeyri-metalın əlavə olunması və ya metalın içindən başqa bir metalın əlavə olunması ilə onun xassəsinin dəyişdirilməsidir. Burada məsələ ondan ibarətdir ki, hər hansı bir metal ərintiyə daxil olduğu zaman ona özünə məxsus xüsusiyyətlər verir. Məsələn, gəlin burada bəzi ərintilər var, fikir verir sizə. Məsələn, amalqamdır bu ərinti. Civə var, minimum 45, maksimum 55% ola bilir. Bunların hamısını demirəm, mənim başqa şey lazımdır burada təbii ki. Civə, gümüş, mis və qalaydan ibarət bir ərintidir. Fikir verirsinizmi? Bu ərintidə legirləyici hansıdır? Legirləyicilər komponentdə miqdarı nisbətən az olanlardır. Yəni, bunu bilin ki,
Hansınınsa miqdarı çoxdursa, o ərintinin əsasını təşkil edir. O heç vaxt legirləyici ola bilməz. Məsələn, burada civə ilə deməli gümüş legirləyici ola bilməzlər, çünki 45 və 22 faizdirlər. Burada legirləyicilər qala ilə qurğuşun misdir. Qala ilə misin burada işi nədir? Onlar öz xassələrini həmin ərintiyə verib, ərintinin xüsusiyyətində müəyyən bir dəyişiklik eləyirlər. Və bu deyirlər legirlənmə. Yəni metala hər hansı bir başqa metal əlavə edib, həmin metalda olmayan xüsusiyyəti yeni gələn metal sayəsində ərintiyə vermək. Buna deyirlər legirləmə. Və baxın, bəzi metalların ərintiyə verdiyi xüsusiyyətləri burada göstərmişik. Xrom əlavə etdiyiniz zaman sizin ərintiniz korroziya davamlı xüsusiyyəti qazanır. Çünki xromun özündə o xüsusiyyət var və xrom ərintiyə gəlirsə, o xüsusiyyəti də özü ilə bir yerdə gətirir. Sonra silisium əlavə edildiyi zaman turşuların təsirinə qarşı davamlılıq əldə edir. Bunu da qeyd edək. Wolfram əlavə olunursa istiliyə qarşı davamlılıq alır. Çünki wolfram nərmə temperaturu yüksəkdir. Titan təbii ki, mexaniki möhkəmliyi üçün əlavə olunur. Bir iki şey qeyd edeyim sizin üçün. Titan dedik ki, mexaniki möhkəmlik, amma qeyd edək ki, yüksək temperaturlarda titan təkcə mexaniki möhkəmlik göstərə bilmir. Ona görə də biz bu haqda situasiya tipli tapşırıqlar kitabımızda da maraqlı bir məqalə var yeri gəlmişkən. Həmin kitabın içərisində yəqin ki, işləyəndə görmüşsünüz. O titanın yüksək temperaturda korroziya davamlılığını qorumaq üçün tərkibinə əlavə olunur, deməli xrom. Kimi xrom və alüminium həmçinin əlavə olunur. Bunlar da kömək edir ki, titan yüksək temperaturlarda belə öz mexaniki möhkəmliyini qorusun. Bu detalları haqqında, yəni deyirəm, situasiya tipli tapşırıqlar kitabında yaxşı bir balaca məqalə var, onu yəqin ki, oxumusunuz. Bu qrafik vacibdir, amma bir qədər orta məktəb proqramını çıxır deyə mən çox detallarına keçməyəcəm. Bu qrafik nəyi təyin edir? İki metal bir-biri ilə qarışdırıldığı zaman onların ərintilərinin xüsusiyyətlərini təyin edir. Maraqlı bir qrafikdir. Ərintilər hazırlanarkən bunlardan istifadə olunur. Təkcə bundan yox, bunun 3 bucaq formasında olanından, 5 bucaq formasında olanından və s. Burada əsas məsələ nədən ibarətdir? Baxın, burada faizlər göstərilir. Fikir verirsinizmi? Qalay və bismutun faizi. Yəni, faiz artdıqca burada xətlərin mövqeyi də dəyişir. Fikir verirsinizsə. Və siz təyin edirsiniz ki, komponentinizin içərisində təsəvvür edin ki, baxın, 60% qalay, 40% bismut olduğu zaman onun ərimə temperaturu gəlir təxminən 57-yə yaxın belə bir nöqtəyə düşür. Və burada siz bunun hamısını bu qrafik üzərindən təyin edə bilirsiniz. Ona görə də siz temperaturu buradan seçə bilirsiniz. Məsələn, bilirsiniz ki, tutaq ki, 21 dərəcədə əriyən bir ərinti almaq üçün sizə lazımdır 20% qalay və 80% bismut. Çox maraqlı bir qrafiklərdir. Bunlardan metallurgiyada ərinti sənayesində ərintilərin alınmasında çox geniş tətbiq olunur. Sonra ətraflı özünüz bunun haqqında öyrənə bilərsiniz. Beləliklə, mənim video dərsim burada başa çatır. Quizi işləməyi yaddan çıxarmayın. Nəticəniz 80%-dan aşağıdırsa, videonu təkrar izləməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.